Ha, Muşer ne gezdin? Fəhət yattı, Çin asayi çündü bu. Vallahi fəqət Çin asayi idi, nizan ki? Abi xırdadır. Abi xırdadır, ne fəqət Çin asayi çündü bu. Ermənistan'da özde İsrail yollu, bak bunu ya Ermənistan ya İsrail. Səhərdən danışırdıq ha, gəlmiş yaxından xədəmdir. Deyirdi ehtimalən İsrail olsa, biyoloji ki bunun səhv tutulur olu boşlar. Bugün bunun səhv boşlar, adamı yedirlər, əlinizlərinizi vurmayın. Abi İsrailci, bak. Ay üstüne yazıbdır, ha gör, haradır? Buna yazıbdır, bak. Buna yazıbdır, Rafael'di. Rafael'di. Coşkun deyiz. Coşkun deyiz. Yok, biyoloji.